بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري وحن عقدة من لساني يفقه قولي قال مولانا أمير المؤمنين علي بن عليه آلاف التحية والسنا يا بني أوصيك بتقوى الله في الغنى والفقر صدق الله العلي العظيم Salam, əziz və hörmətli dinləyicilər. Hoş gəltdik sizləri. Bu gün İmam Əli ibn Əbi Talib alayhis salamun oğlu İmam Hüseyn alayhis salamın tövsiyəsi barədə söz açıb danışacağıq. Ümid edirəm ki, bu vəsiyyətnamədən axanın öz Əvlada İmam Hüseynə etdiyi vəsiyyətlər bizim də hər birimizin həyatında örnək rolunu oynasın. Bələkə bu vəsiyyətlərin hər bir kəlməsinin, hər bir cümləsinin bizə də aidd olmasını düşünüb, daşınıb, ona əməl edib, sonunda nəzərdə tutulmuş o ilahi saadətə, ilahi gözəl sonluğa nail olmaqda hər birimiz müvəffəq olaq inşallah. Hzrət oğlu İmam Hüseyn alayhis salamın tövsiyəsinin ilk cümləsi belə başlayır. Buyurur: "Ya buniyya, usayka bi taqvallah. Oğulcan, sənə bütün həyatın boyu hər bir anında təqvalı olmağı tövsiyə edirəm. Usayka bi taqvallah, sənə İlahə təqvanə rəayət etməyə tövsiyə edirəm. Fəllərinə və fəqr həm dövlətli olduğun zaman, həm də yoxsul olarkən bu ilahə təqvanı rəayət etməyə səy etməyə çalış. Söhbət təqvadan düşdiyinə görə, yaxşı olardı ki, bir neçə cümlə bu təqva haqqında söhbət edək. Qur'an-ı Kərimə də nəzər saldıqdan Allahın dəvətləri içərisindən daha çox təkrar edilən dəvətlərdən biri də məhz təqva dəvətidir. Allah Qur'an-ı Kərimdə dönə-dönə öz bəndələrini, bəşəriyyəti və insanlığı ilahə təqvaya dəvət edib onlardan təqvalı olmağı arzu edir. Sual verilə bilər. Təqva nədir? Bu Allahın bəndədən tələb edib istədiyi, gözlədiyi təqva nə deməkdir? Ağə Resulullah sallallahu alayhi ve alihi ve sellem bu suala belə cavab verir. İslam peyğəmbəri buyurur: "Tamamut təqva an tata'allama ma cahilt və ta'mala bima alimt." Bütün təqva bütünlükdə insanın bilmədiyinə öyrənib, bildiklərinə əməl etməsidir. Yəni, əgər hər hansı bir kəs bir mətləbi bilmədiyi zaman Allahın istəyindən xəbərdar olmadığı zaman onu gedib öyrənərsə və öyrəndikdən sonra ona əməl edərsə, bu təqva deməkdir. Mövlə Əli ibn Əbi Tələb əleyhissalatu vesselam isə buyurur: "Ət-təqva an yattaqiya al-mar'u kulla ma yu'simu" Taqva insanı günaha çəkə bilən hər bir şeydən yayınmaqdır. Yəni əgər günahla üzləşdiyimiz zaman bizi o günahdan qoruyub uzaqlaşdıran nəsə bir qüvvə vücudumuzda varsa, bu qüvvə həmən təqvadır. İmamə Sadık alayhissalat və salamdan isə təqva barədə sual edildikdə Hzrət Taqva onu bucır şərh edir, bucır izah edir. Buyurur: Et-taqva an la yafqataka Allahu heysu amaraka wala yaraka heysu nahak. Taqva Allahın əmr etdiyi yerdə olub, qadağan etdiyi yerlərdə isə olmamaq deməkdir. Yəni hər hansı bir yerdə Allah bizdən orada olmağımızı, hazır olmağımızı tələb edib istəyibsə biz orada olaq, harda olmağı, harda hazır olmağı bizlərə qadağan edibsə, orada əsla Allahın gözünə dəyməyib o cür yerlərdən uzaq olmağa çalışaq. Həzrət həmin bu təqvanı oğlundan istəyib ona təqvalı olmağı tövsiyə edir. Qurani-Kərimdən bir nəsə aya nümunə olaraq təqva barədə misal gətirək. Belə ki, Allah Taala A'raf surəsinin 96-cı ayəsində belə buyurur: attaqəv, "Əgər qəranın əhali iman gətirib təqvalı olsaydılar, şübhəsiz biz göydən və yerdən onların üzünə bərəkətlər yağdırardık." hərəkətlərin qapılarına açardıq. Buradan belə məlum olur ki, hətta bizim bir çoxumuzun bu gün gələyə gözərlətdiyimiz maddi problemlərimizin də səbəbi hətta təqvasızlıq belə ola bilər. Və ardınca Allah buyurur: "Və lakin kəzzəbū fa əxəznəhum biməkanu yəksubun." Lakin onlar, yəni insanlar, o şəhər və kəndlərin əhalisə iman gətirib təqvalı olmaq əvəzinə, lakin onlar bizim ayələrimizi təkcib etdilər. Bu əməllərinin cəzası olaraq belə olduqda, biz də onları əldə etdiklərinin cəzası olaraq yaxaladıq. İslam peyğəmbəri buyurur: "Xislətun mən laziməha" itaətə dünya və axirətə sizlərə elə bir xisləti tövsiyə edirəm. Elə bir xislət vardır ki, elə bir xüsusiyyət vardır ki, hər kim o xislətə sahib olub yerənərsə, dünya və axirət onun itaatində olar. Cənə. Və rəbihə al-fawz bil-cənnəh. Və cənnətə qədəm qoymaq saadetinə, cənnət əhli olmaq saadetinə hətta Nə ilə ola bilər? Dil və mahiyə ya Resulullah sual verildi. Ey peyğəmbər, həmin o dediyiniz xüsusiyyət xasiyyət nə deməkdir? Peyğəmbər cavab verir: "Qal, ətqva, tqvadır." Sonra həzrət ardınca buyurur: "Mən əradən yekun əzzen das fəliytəqilləh." Hər kim insanların ən əzizi ən qüdrətlisi ən hörmətlisi Allah yanında insanlar içərisində ən dəyərli bir bəndə olmaq istəyirsə fəliyəttaqilla onda gərək təqvalı olsun summatəla sonra həzrət bu ayəni oxudu mən yəttaqilla yəzəlləhuməxracə və yərzukəmin haysu layəhtəsib bu ayələr tələq surəsinin 2 və 3-cü ayələridir. Allah buyurur ki: Hər kim təqvalı olarsa, yec Allahu makhraja. Biz onun üçün çətinliklərdən çıxış yolları açarıq və yərzuqhu min heysu lahtesib və bir də güman etmədiyi yerdən onun üçün ruzular göndəririk. Bu ayə və hədislərdən Taqvanın nə qədər mühüm və dəyərli bir həyatımızda e, rol oynaması açıq-aydın bəllə olur. O türkə, gəlin bizlər də hamımız Allahın və Peyğəmbərin bu dəvətinə ləbbek deyib və Əli ibn Əbi Talibin oğlu İmam Hüseyn əleyhissəlamın etdiyi bu vəsiyyətinə, bu tövsiyəsinə ləbbek deyib biz də həmin o taqvaya nail olmaqə onu əldə edib ona sahib olmağa çalışaq və nəticədə bütün vədə verilmiş təqvalı olmağın müqabilində Allah və peyğəmbəri tərəfindən vəd olunub, vədə verilmiş bütün o gözəlliklərə bizlər də nail olub onlara sahib çıxaq inşallah. Və assalamu alaykum və rahmetullah və bərəkətuh.